Biz indi hara gedirik? Biz bugün qonaqlıq eləyəcəyik. Elə Rusalina. Kebab yiyəcəyik. Hə Rəşad. Amma o Rusalina. Hamı gəlib elə bizdən başqa. Anuka rəssqazvay. Ну, все пришли. Все пришли, только мы остались. Пошли, Русалина. Бах, Русалина, yeməklə biz gecikdik. Biz ona görə bugün qonaqlığa gecikirik. Çox yavaş gedir, çox. Yazı uşaqlar da yükləmişəm. Aynı ondan. Sağ olsunlar, köməyə çıxıblar. Baxın görün, nə gözəl yerlərdir. Baldızım gilə gedirik, qonaqlıqdır orada. Bütün qohum, dostanı yığışmışıq yenə. Belə yayda tez-tez yığışırıq. Hər Elşad. Baxın, nə gözəldir. Meşəlik, dağlıq. Vaxt taparsam, imkan taparsam, qonaqlığı da çəkərəm sizlər üçün, paylaşaram. Gəlin, Rusalina. А вы знаете, что я Durun, sizin şəklinizi çəkim. Durun. Çox gözəl, mehriban görsənirsiniz. Всё. Çox gülməli görsənirlər. Bu arada səsim batıbdı, qribəm. Burnum yenə tutulub. Qışda xəstələnmirəm, yayda xəstələnirəm. Yavaş yavaş yıxılarsan. Ay qız yıxıldın. Ay nə möhkəm qaçır bu. Ujas. Angelina sizə baxıb qaçır. Atamız da gəlir. Lübov bacı da gəlir. Vaa, nə gözəl. Mənim. Mən burada kimi görürəm? Bu balaca meymunu. Baxın qızlar, baxın bunun ağzına, burnuna. Mənim donuz balam. Sənə məhlədə yaşamaq yaramır. Sənə ancaq bina. Bina idi. Üstün başını hər yerin batırıbdı. İndi camad orada hazırlıq görür. Mən də bununla məşğul olam. Vaxt tapdı da bu özünü batırmağa. Ay, ay, ay. Ayıb olsun sənə. Ənin dəşi, gözəl qız olaq. Gözəl qız olaq, gözəl qız olaq. Meymunum, şan şən mənim. Meymun. Qız, hazırsan mı? Gedin oynayın indi. Узбекистане. Видеодо. А, нет, видео не надо. А я. Азербайджанцы. Здесь азербайджанцы. Ну потому что такие одежды в Узбекистане носят. Хамит, не да тут. Ну давай сфоткай хоть одну фотографию. Сейчас. За столом что-то. А, давай немножко ближе, чтобы купить. Видео снимать? Да. Наоборот, стойте вот. Нет, там туда идти. Может, мы даже видео снимать? Только салон. Чтобы не будем. Ferasi değil kadın. Bunu değiştin mi sen? Ha. Değiştim. Ya kudu vazgeçtim. Astro kendini sen çetirsin. Yazı uşaq yaddan çıxıbdı. Başım dostlara, rəfiqələrimə qaçıb yazı uşaq yaddan çıxıb. Paşli, paşli, gel gidi. Biz de çataq. Gedirik, gedirik, uşaq yaddan çıxıb. Deyən, atdan qorxmurlar bunlar. Atdan şəkil istəyirlər çəkdirmə. Ay, aman. Angilə onu tut. Qorxmursuz qızlar. Mən qorxuram. Dadına o deyirsən? Şşş, ne kriçit ya? Rita, qorxmursan?
Нет? Маму, да, я боюсь. Девочки, сзади все дерьмо. Двумя лошадками. Хорошо, момент. Момент змея. А, змея. Сейчас. Да, мне здесь секунда стоит. Можно гладить? Да-да-да, гладь. Да-да-да-да. Можно. Гладь, гладь. О! Тот спокойный. Тоже. А если я сюда смотрю? Как нарисовано? На тебя если смотреть. А, на меня можно смотреть. Хорошо, сейчас. Там бах-бах-бах-бах. Смотри. Вот такие. Хорошо, возьми и залезь. Русалина, сен кормурсан бала. А ну, ее, что ты хочешь? А я уже много. Гя, брай, гя. И там дур чекин. Пошли, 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 там там это. Негешек мензеле, вау. Adam dağa çıkardı. Buralarda palatka kurardım. Oca konaklıktan sonra yağış. Kimin paltarlı? Şimdi sen yağacak. Paltalar istendi. Her Rüselina. Sana atım yağışın altına.